Mən kim çıxdı mənim qabağıma, hamı mənə dedi ki, sən ayıb döyürsən, gəl gör, kimlərlə oturub durursan. Ha? Bəs mən özümü şəxsən, bugünkü, mən bu günləri mən bəli, əziyyət çəkirəm, mən mənəvi əziyyət çəkirəm. Psixologiyam pozulub mənim. Mənim psixologiyam pozuldu. Mən bu günləri, mən Səbuhi Xanlarov, mən illərlə yığdığım hörməti mən heç nə elədim. Kimlərə görə? Dılğır dılğır uşaqlara görə. Ruşka mənim tayım tuşumdu və yaxud da Maqaramov mənim tayım tuşumdu. Tayım tuşum muydu mənim? Oturmuşdum da başımı salıb aşağı yetimçiliyimi eləyirdim, kasıbçılığımı eləyirdim. Mənə lazım idi, mənim isti yerimi soyuq elədilər. Bəs bir Allah var axı göydə, bəs imanınız yox, kitabı, subay uşaqlarsınız, ailəniz yox, biriniz narkoman, biriniz konçin. Amma mən iki dənə evladımı qoydum, getdim, mən zulüm çəkdim orada, heç kim bilmədi amma. Heç kimə də əyilmədim. Günahım vardı, əcəb oldu, bak əcəb oldu, mənə əcəb oldu. Günahım var idi, əcəb oldu. Qorxursan bir şeydən niyə çıxırsan deyişik, oturmuşdun da özü də yaralı-yaralı, mən kəsik-kəsik. Mən həftələrlə maşın aldım, heç sürmədim. Qismət olmadı. Çıxdım orada maşınımı vurdum. Mən bayıra gedə bilmirdim. Mənim çirk qarnıma yığılıb, hələ də qarnıma yığılıb. Mən Roşkanın əziyyətini çəkirəm hələ də. Danışmıram, dinmirəm, şeyləmirəm. Adam kişiliyiniz olsun, ey şərəfiniz olsun. Şərəfiniz olsun, ey. Mən o ağrıya ağrıya mən apardılar, mən ağrıya ağrıya.